Əsaslı inkişaf proqramlarının həyata keçməsi həmişə asan başa gəlmir və bu istiqamətdə vaxtaşırı çətin problemlər, dilemmalar üzə çıxır. Onları aradan qaldırmaqdan ötürü insanlar həmişə yollar axtarışında olurlar. Bəzi hallarda bu axtarış uzun çəkir, amma əgər sonda o orijinal ideyanın üzə çıxması ilə nəticələnirsə, onda bütün çətinliklərlə itkilər hamısı kompensasiya olunur. Təbii ki, bu proseslərin həm də belə bir tərəfi var ki, iqtisadi zəmində fiziki yollara çox böyük ehtiyac duyulur. Çünki yollar insanlar arasında təmas yaradır. Onlar olmasa rabitə olmaz, onlar olmasa gediş-gəliş olmaz və nəhayət bütün istehsal qüvvələri həmişə iflic vəziyyətdə qalar. Odur ki, Azərbaycan dövlətinin rəhbəri Prezident İlham Əliyev həm bizim elmi, texniki inkişafımızı düşünüb, onunla bağlı konseptual yanaşmaları ifadə edir və həm də yollarımızın şəbəkəsinin demək, inkişafına böyük diqqət yetirir. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Bu günləri dövlət başçısı Prezident İlham Əliyev Hacıqabul rayonunda olub, bir neçə yeni obyektlərin istifadəyə verilməsi, sonra təqdimat mərasimlərində iştirak edib və bugünkü proqramımızda biz məhz bu proseslər ətrafında da öz müzakirəmizi davam etdirəcəyik. Bunun üçün də bizim studiyamızın qonaqları artıq söhbətə hazırdırlar. Mən onları isə təqdim edirəm. Demək, Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri Tahir Rzayev, Milli Məclisin deputatı Vüqar Bayramov, Sumqayıt Kimya Sənaye Parkı MMC-nin direktor müavini Elxan Şiriyev və Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü İmran Cümşüdov. Xoş görmüşük, hörmətli qonaqlarımız. Mən əminəm ki, siz bu günləri məhz bu prosesləri diqqət mərkəzində saxlamışsınız və biz artıq alıda olmuşuq ki, dövlət başçısı bölgələrdə olarkən, istənilən bizim respublikamızın yerində, şəhərində olarkən həmişə öz fikirləri ilə bölüşür və çalışır ki, bütün auditoriyamızı, Azərbaycan xalqını inkişaf proqramlarının təfərrüatları ilə, onların nüansları ilə tanış etsin. Və həqiqətən də bu həm də marifçilik işidir. Çünki insanlar bəzi hallarda görürsən ki, gedən proseslər barədə, həyata keçən proqramlar ətrafında bir o qədər də ya diqqətli olmurlar, ya məlumatsız olurlar. Və ona görə də məlumatın çoxluğu heç vaxt, belə deyək, problem yaratmır. Və mən ona görə də istərdim ki, biz söhbətimizin əvvəlində bugünləri Prezident İlham Əliyevin məhz Hacıqabul rayonunda bölüşdüyü fikirlərin bəziləri ilə biz də tanış olaq və sonra diskussiyamıza başlayaq. Hacıqabul Sənaye Parkının inkişafı ilə bağlı əlavə göstərişlər verilib. Əlavə 5 müəssisə yaradılacaq. 2017-ci ildə mənim sərəncamımla yaradılmış bu sənaye parkı artıq 5 müəssisəyə sahibdir. Onların açılışı bugün olubdur və bu müəssisələrə də 10 milyonlarla manat sərmayə qoyulub. Yəni, bu da dövlət tərəfindən irəli sürülmüş təşəbbüsdür. Biz sahəni müəyyən etdik, infrastruktur layihələri icra etdik, bütün kommunikasiyaları çəkdik. Hətta anqarları da dövlət hesabına inşa etdik. Sahibkar da gəlib burada öz sərmayəsini qoyub və müasir səviyyəli mallar istehsal olunur və bu mallar da daxili tələbatı təmin edəcək. Bu müəssisələrin arasında əlbəttə ki, ən böyük müəssisə avtomobil zavodudur və artıq avtomobil sənayesi Azərbaycanda inkişaf edir və bir neçə ölkə ilə bərabər biz bu sahədə çalışırıq. Növbəti mərhələdə lokallaşmanı daha da artırmaq məqsədi gündəlikdə duran məsələlərdən biridir. Və buna da biz nail olacağıq. Yəni, baxın, yenə də o qədər də əhali baxımından böyük olmayan Hacıqabul rayonunda həm sənaye, həm kənd təsərrüfatı müasir usullarla inkişaf edir. Məhsuldarlıq yüksəlir, insanlar işlə təmin edilir və beləliklə bizim gördüyümüz işlər öz praktiki nəticələrini verməkdədir. Tarım əlim, təbii ki, bizim ölkəmiz üçün regionların inkişaf proqramı çox böyük əhəmiyyət kəsb edir. Artıq 4-cü proqram qüvvəsindədir, biz bilirik və həqiqətən də böyük investisiya layihələri Azərbaycanın müxtəlif yerlərində həyata keçib və bu günləri artıq dövlət başçısı Hacıqabul rayonu bizim üçün çox böyük bir kommunikativ həm də funksiya daşıyır, çünki vacib bir yerdə yerləşir. Və təbii, demək, orada yerli qüvvələri proseslərə qatmaqdan ötürü müxtəlif formatlar tapılır və biz bu günləri
Hacı Qabul Sənaye Məhəlləsinin artıq istifadəyə verilməsinin şahidiyik və dövlət başçısı bu proseslərlə də bağlı bayaqları biz fikirlərini də eşitdik. Elə bir istiqamətləri seçib ki, biz vaxt itirmədən yeni-yeni istehsal qüvvələrini reallaşdıraq və bizim qarşımızda duran məsələlər də vaxtı-vaxtında həllini tapsın. Mən istərdim ki, ilk növbədə tanımam, siz bax, bugünkü bu hadisəyə münasibət bildirəsiniz. Niyə? Çünki faktiki olaraq, ümumiyyətlə bu inkişaf strategiyası elə bir sahədir, elə bir istiqamətdir ki, orada təsadüfi heç bir şey olmur. Yəni, bütün proseslər hamısı ölçülü, bilçili vəziyyətdə həyata keçirir və mən istərdim ki, bax, bu yeni obyektlə bağlı da siz öz fikrinizi bildirəsiniz. Sözsüz ki, yeni sənaye məhəllələrinin, sənaye parklarının yaradılması, agroparkların meydana gəlməsi dövrün tələbidir, zamanın tələbidir. Bugün regionların sosial-iqtisadi inkişafı həmin müəssisələrin, məhəllələrin açılmasını bir həqiqətə çevirir. Çünki əvvəl nəzərə alsaydıq, bunun üçün yerlərdə imkan yox idi. Regionlar bir o qədər sürətlə inkişaf etdirməmişdi. Ancaq sizin xatırlatdığınız kimi artıq regionların sosial-iqtisadi inkişafına dair 4-cü dövlət proqramı həyata keçirilməkdədir və bu proqramlar bir mərhələli şəkildə həyata keçirilib. Əvvəllər nəzərə alsaq ki, ilk proqram qəbul olunanda yerlərdə sənaye məhəllələrinin, sənaye parklarının, ara parklarının yaradılması üçün, onların fəaliyyəti üçün elə bir şərait yox idi. Lakin tədricən artıq bu öz nizamını tapdı və bugün 5-ci sənaye məhəlləsidir ki, artıq Hacı Qabul rayonunda istifadəyə verilir. Əlbəttə ki, bu ölkə rəhbərinin düşünülmüş siyasətinin nəticəsidir. Uzun müddətli xatırlatdığınız kimi bu planların, proqramların nəticəsidir ki, yerlərdə əhalinin rifah halının yaxşılaşdırılması üçün mütləq yeni parkların, yeni məhəllələrin, yeni emal məhsullarının açılması çox vacibdir. Bu, nəyi özündə etibar eləyir bu məhəllələrin açılması? İlk növbədə bu, iqtisadiyyatın inkişafı üçün çox vacibdir. Kiçik orta sahibkarlığının inkişafına bir təkan verir. Digər tərəfdə burada müəyyən sənaye məhsulları var ki, bunlar birləşdirilir. Yəni, həm də iş yerləri açılır. İşsizliyin aradan qaldırılması üçün çox vacibdir. Texnoloji proseslərin təkmilləşdirilməsi üçün onun istehsalata, emala tədbiq olunması üçün çox vacibdir. Çünki yeni abadanlıqlar alınıb burada, yeni dəzgahlar quraşdırılır. Bu, bilavasitə elmi tərəqqidir. Elmi texniki bir tərəqqidir. Həm də insanların bilavasitə burada işinin təmin olunması, onun rahat işləməsi üçün, səmərəli işləməsi üçün çox vacibdir. Ona görə də, əgər bu park açılırsa, fikir verin siz, artıq bunun kət təsərrüfatı sahəsi var, artıq pambıqçılığı ilə, emal ilə, digər sahələrlə artıq burada insanlar fəaliyyət göstərib məşğul olacaqlar. Əlbəttə ki, mütərəqqib bir haldır. Yenə deyirəm, bu bilavasitə ölkədə gedən inkişafla əlaqədardır. İqtisadiyyatın inkişafı ilə əlaqədardır və cənab prezidentin həyata keçirdiyi bu tədbirlər hər bir Azərbaycan vətəndaşı tərəfindən alqışlanılır. Təbii, təbii. Əlbəttə, biz hələ Sovet illərindən də yaxşı xatırlayırıq ki, faktik olaraq o dövrdə Qərb dövlətlərini təmsil eləyən təhlilçilər, sonra institutların nümayəndələri həmişə tənqidlə yanaşırdılar ki, bəs Sovet İttifaqında yollar problemi çox kəskin bir surətdə, demək gündəmdədir, ancaq onun öhdəsindən hökumət gələ bilmir. Bu, ayrı-ayrı respublikalara da aid idi. Ancaq təbii kapitalizm sistemi özü-özlüyündə və onun iqtisadi baxımdan inkişafı yollar şəbəkəsi olmadan, yəni təsəvvür etmək bunu çətindir. Bəlkə də mümkünsüzdür. Və biz dəfələrlə görürük ki, məsəl üçün, xarici ölkələrdə, inkişaf etmiş məmləkətlərdə nə dərəcədə onlar bu yolların yeni infrastrukturun, ümumiyyətlə, yeni yol infrastrukturunun inkişafına nə böyük önəm verirlər. Və bizim ölkəmizdə də son illər ərzində, məhz Prezident İlham Əliyev də hələlə bunu deyir ki, yeni yolların salınmasıdır, sonra köhnə yolların əsaslı bərpasıdır, rekonstruksiyasıdır və s. Bunlar bizim hətta çox vacib məsələlərimizdən biridir və bu baxımdan da 17 min kilometr yol salmaq özü
son illərin, mən deyərdim, nəticələrindən biridir ki, insanda həm də belə xoş duyğular və nikbinlik doğurur. 17 min kilometr dedikdə biz təbii ki, təsəvvür edirik ki, bu balaca bir rəqəm deyil. Vüqar müəllim, bəni faktiki olaraq Azərbaycan həm bölgədə, həm Avrasiya məkanında yol kommunikasiya baxımından xaba çevrilib və ilk növbədə biz təbii ki, gərək ölkə daxilində bu yol sistemini, bu infrastrukturun özünü günün tələbləri səviyyəsində gətirib çıxaraq. Və biz bunu edə bilmişikmi, yoxsa yox, yoxsa hələ hansı mərhələsində biz dayanmışıq? Şöyə müəllim, yollar yəni, rahatlıq olmaqla yanaşı, həm də iqtisadi baxımdan sözü əhmiyyət daşır. Çünki sizin də qeyd etdiyiniz kimi inkişaf etmiş yol şəbəkəsi və ya nəqliyyat şəbəkəsi olmadan iqtisadiyyatın dayanıqlı inkişafı mümkün deyil. Çünki istehsal edilən məhsulların bazara çıxarılmasına ehtiyac var, investisiyanın cəlb edilməsi üçün nəqliyyat sisteminin inkişafına ehtiyac var. Və əslində, biz Azərbaycan təhlükə keçirilən islahatların fəlsəfəsinə və onun strukturuna diqqət yetirsək, təbii ki, sənayeləşmə, aqrar sektorda inkişafla yanaşı, eyni zamanda nəqliyyat sektorunun inkişaf etdirilməsi, nəqliyyat sektorunun nəqliyyat və logistik xidmətlərinin təkmilləşdirilməsi həyata keçirir. Çünki məqsəd təbii ki, bir tərəfdən inkişaf etmiş nəqliyyat sektor, nəqliyyat şəbəkəsinə sahib olmaqdır. Çünki nəqliyyat şəbəkəsi qeyd etdiyimiz kimi dayanıqlı iqtisadi inkişaf baxımından çox vacibdir. Eyni zamanda bu gün bizim müzakirə etdiyimiz sənaye məhəllələrinin yaradılması. Üzürsən, Vüqar müəllim, çox üzürsən sizdən. Həm də bir günləri Hacı Qabul Muğan yolunun istifadə verilmə mərasimi başladı. Orada da prezident iştirak edir. Təbii ki, biz mütəmadi olaraq, Tomam müəllim, biz bu belə yolların, hətta işğaldan az olmuş ərazilərimizdə yeni yolların çəkilməsini müşahidə edir və cənab prezidentin göstərişi ilə artıq o yol şəbəkəsinin həm də işğaldan az olmuş ərazilərimizdə təkmilləşdirilməsi və yenidən qurulması həyata keçirilir. O baxımdan yolların genişlənməsi, yeni yolların salınması, nəqliyyat şəbəkəsinin genişləndirilməsi həm də iqtisadi islahatların bir elementidir. Çünki qeyd etdiyimiz kimi, nəqliyyat və logistik xidmətlər olmalıdır ki, sahibkarlığın dayanıqlı inkişafı müşahidə olunsun. Biz, təbii, sənaye məhəllələri investisiyanın cəlb edilməsi baxımından vacibdir. Əslində, bunun formulası ondan ibarətdir ki, dövlət sənaye məhəllələri yaratmaqla dəstək nümayiş etdirir, geniş miqyaslı veri güzəşləri var və sahibkarları stimullaşdırır ki, həmin məhəllələrə gəlsin, həmin məhəllələrdə öz işlərini, öz bizneslərini, öz sahibkarı fəaliyyətlərini qursun və təbii ki, həm də məqsəd xarici investisiyanı cəlb etməkdən ibarətdir və xarici investisiyanın cəlb edilməsi və təbii ki, xarici investisiya yolu ilə texnologiyanın, innovasiyanın transfer edilməsi üçün həm də inkişaf etmiş yol şəbəkəsinin olması çox vacibdir. Bugün açılışı olan, təməl qoyulan yol və əslində bir müddət öncə biz xeyli cənab prezident tərəfindən prezidentin işraki ilə yeni yolların təməlinin qoyulmasını müşahidə etdik. O zəmədən təbii ki, yeni qeyd etmək istərdim ki, işğaldan az olmuş ərazilərimizdə yol şəbəkəsinin yenidən qurulması və inkişaf etdirilməsi həyata keçirilir. Və əslində, hətta savaş dövründə belə biz diqqət yetirəndə görərik ki, hətta Talış kəndində, Suqovşanda yolların yenidən təmiri həyata keçirilir. Təbii ki, biz Böyük Vətən müharibəsi gedirdi, amma eyni zamanda onu paralel olaraq yenidən qurma işləri davam etdirirdi. Bu nədən xəbər verir? Bu eyni zamanda ona xəbər verir ki, yolların təmiri və yenidən qurulması, yeni yolların sarılması praktik olaraq qeyri-neft sektorunun inkişafında əsas istiqamətlərdən biridir. Və növbəti dövrdə də bu özünü qoruyub saxlayacaq. Biz əslində əvvəlki dövrlərdə cənab prezidentin səfərlərinə, regionlara səfərlərinə diqqət yetirsək, həmin səfərlər zamanında sənayeyə, beləcə də aqrar məhsələrin açılışı ilə yanaşı, eyni zamanda yeni yolların təməlinin qoyulması, yeni yolların açılması müşahidə olunurdu, qeydə alınırdı. Çünki bütövlükdə ölkə rəhbərliyinin də siyasi iradəsi ondan ibarətdir ki, Azərbaycan inkişaf etmiş yol şəbəkəsinə malik olsun. Çünki məqsəd həm də şərq-qərb, şimal-cənub nəqliyyat dəhlizlərinin qovşağında yerləşən ölkəmizin qeyd etdiyiniz kimi regional hava çevirmək təsirində bu reallaşıb və təbii ki, bu strateji mövqeyi qoruyub saxlamaq üçün infrastrukturun növbəti illərdə də inkişaf etməsi çox vacibdir. Əlbəttə, əlbəttə. Və biz həm də görürük ki, bizim inkişaf strategiyamızda bayaq Tahir müəllim də bu məsələyə diqqət yetirdi. Parklardır, məhəllələrdir, onların demək inşasıdır, onların inkişafıdır. Ona böyük önəm verilir və təbii ki, yollar bunların arasında gərək elə bir tərzdə rabitə yaratsınlar ki, orada maneəsiz insanlar, sonra demək mütəxəssislər onlar
gediş gəlişi həyata keçirə bilsinlər. Elxan müəllim, mən istədim, bax, bu məsələ ilə bağlı sizə bir sual verim. Demək ki, daha bir Hacı Qabul sənaye məhəlləsi istifadəyə verildi. Ümumiyyətlə, bu məhəllələrlə parklar arasındakı fərq nədir? Nədən ibarətdir? Və xüsusiyyətlər və nədən bizə xəbər verir? Niyə? Çünki, məsəl üçün, elə bölgələrimiz var ki, orada daha çox agro-sənaye belə deyək, elementləri çox inkişaf edib. Məsəl üçün, Sumqayıt özü sənaye şəhəridir, orada yeni texnologiyalar var. Ümumiyyətlə, parklardır, sonra bu məhəllələrdir, orada təməyyüllər müxtəlifdir. Yəni, bəziləri belə deyək, sırf istehsala köklənir, bəziləri isə elmi-texniki inkişafa və yeni texnologiyalara. Bax, buna istərdim siz aydınlıq gətirəsiniz. Düzgün qeyd etdiniz, sənaye məhəllələri və sənaye parkları konseptual olaraq bir-birindən fərqlənirlər. Amma əlbəttə ki, bunların ümumi xüsusiyyətləri, ümumi hədəfləri ondan ibarətdir ki, ölkənin qeyri-neft sektorunun inkişaf etdirilməsidir, iqtisadiyyatın şaxələndirilməsidir, əhalinin sənayedə məşğulluğunun artırılmasıdır, yeni texnologiyaların, müasir və yüksək texnologiyaların cəlb edilməsidir. Və əlbəttə ki, kadr imkanlarının artırılmasıdır, kadr potensialının artırılmasıdır. Sənaye parkları əsasən iri sahibkarlıq subyektlərinin fəaliyyəti üçün nəzərdə tutulub. Bugün ölkədə 5 sənaye parkı fəaliyyət göstərir. Bunlar ölkənin müxtəlif belə deyək, regionlarında, bölgələrində yerləşiblər. Sumqayıt Kimya Sənaye Parkı, Balaxanı Sənaye Parkı, Qaradağ Sənaye Parkı, Mingəçevir və Pirallahı Sənaye Parkları və hər bir sənaye parkı spesifik bir sahə üzrə, istiqamət üzrə profilləşir. Yəni, onların arasında ixtisaslaşma var da? İxtisaslaşma var, bəli, bu bölgü var və investisiya layihələrinə baxılarkən bu ixtisaslaşmaya uyğun yönləndirmələr həyata keçirilir. Misal üçün, Sumqayıt Kimya Sənaye Parkında əsasən kimya, tikinti, neft kimya sənayesi, qablaşdırma sənayesi və belə deyək ki, əsaslı istehsalatlar, daha çox yeni emal sahələrinə xam mal təchiz edəcək müəssisələrin yaradılmasına çalışırıq və misal üçün Sumqayıt Kimya Sənaye Parkında bugün ölkədə ən iri müəssisələrdən bəziləri yerləşir, məsələn, karbamid zavodu, polipropilen istehsalı zavodu, bu ilin əvvəlində istifadəyə verilən vərəqə şüşə istehsalı zavodu. Bu müəssisələr təkcə ölkənin daxili tələbatını ödəməyə deyil, həm də ixraca hesablanıb, onların potensialı həm də yeni emal müəssisələrin yaradılması üçün, yeni emal sahələrində bir xammal istifadəsi üçün nəzərdə tutulub. Sənaye məhəllələri isə əsasən mikro, kiçik, orta sahibkarlığı üçün nəzərdə tutulub. Sənaye məhəllələri də sənaye parkları kimi sənayenin bir vahid bir ərazidə, bir məkanda cəmləşməsi, müxtəlif sənaye emal müəssisələrinin bir ərazidə istər qarşılıqlı, istərsə də belə deyək də, müstəqil fəaliyyət göstərməsi üçün nəzərdə tutulub. Sənaye məhəllələrində dövlət tərəfindən infrastrukturla yanaşı, eyni zamanda kiçik və mikro sahibkarlıq üçün tikili, hazır tikililər, yəni korpuslar tikilərək birbaşa investisiyaların cəlb edilməsi üçün deməli, investorların, sahibkarların istifadəsinə verilir. Bu nəyə imkan yaradır? Bu, qısa müddət ərzində yalnız avadanlıqların quraşdırılması ilə qısa müddət ərzində istehsala başlamağa imkan verir və bazarın tələblərinə çevik reaksiya verməyə imkan yaradır. Eyni zamanda sənaye məhəllələri daha çox regionlara hesablanıb. Biz Bakı şəhərində, deyək ki, Balaxanı Sənaye Parkı, Qaradağ Sənaye Parkı yerləşir, amma sənaye məhəllələri hər biri ayrı-ayrı regionlarda yerləşir. Bunlar Neftçalar Sənaye Məhəlləsidir, Masallı Sənaye Məhəlləsi, Sabirabad Sənaye Məhəlləsi, Hacı Qabul Sənaye Məhəlləsi və ən son yaradılmış Şərur, Naxçıvan Muxtar Respublikasında yerləşən Şərur Sənaye Məhəlləsidir. Sənaye məhəllələrinin fəaliyyətinin təşkili ilə bağlı mütəmadi işlər aparılır. Yəni,
ərazi ayrılır, daha sonra yeni investisiyalara baxıldıqca yeni ərazilər ayrılır, yeni imkanlar yaradılır. Bu da sahibkarlar üçün belə deyək də, əlverişli şərait yaradır Bəli. Ki, onlar həm infrastrukturun yaradılmasına, həm tikintinin həyata keçirilməsinə, öz vəsaitlərinə, vaxtına qənaət etmiş olurlar və bununla da qısa müddətdə istehsal sahəsini yaratmaqla ölkə sənayesinə, ümumi ölkə sənayesinə töhfələrini vermiş olurlar. Aydındır. Təbii biz bir günləri diqqətlə izlədik dövlət başçısının səfərini və səfərin proqramı özü-özlüyündə göstərir ki, yəni Azərbaycan rəhbərliyi, bizim hökumətimiz bütün proseslərə kompleks deyək belə də platformadan yaxınlaşır, yanaşır və bu özünü doğruldur və yaxud siz deyiniz şaxələnmə məsələsidir. Çünki burada həm insanların proseslərə cəlb olunmasıdır, sonra stimullaşdırıcı sistemlərin istifadəyə verilməsidir və eləcə də əlbəttə ki, hər bir sahədə təşəbbüskarlığın da belə deyək, impuls alması üçün də vəziyyət yetişir. Və bu baxımdan biz bir gün həm də gördük ki, prezident belə deyək, fermer təsərrüfatlarına da baş çəkdi, orada da hətta proseslərlə yaxından tanış oldu. Və İmran əmin, mən istərdim ki, bax, bu pambıqçılığın inkişafı ilə bağlı siz bizə məlumat verəsiniz. Niyə? Çünki həqiqətən də bizim agro sektorumuzda böyük imkanlar var hələ. Biz düzdür, maksimum nəticələrdən hələ danışa bilmərik. Ancaq hədəflər müəyyən edilib və pambıqçılığın özünün inkişafı faktiki olaraq, belə deyək də, atmosferi formalaşdırası bir sahədir. Bax, indi prosesləri siz necə dəyərləndirirsiniz? Ümumiyyətlə, tək Hacı Qabul bölgəsində yox, ümumiyyətlə, Respublika baxımından. Təşəkkür edirəm. Aqrar sektorun strateji ölkəyə valyuta gətirən sahələrlə biri pambıqçılıqdır. Pambıqçılıq eyni zamanda əmək tutumluq baxımından və məhsul istehsalının həcmi baxımından da xüsusi əhəmiyyətə malikdir. Və möhtərəm cənab prezidentin sərəncamı ilə 2017-2022-ci illər üzrə Azərbaycanda pambıqçılığın inkişafına dair dövlət proqramı da qəbul olunubdu və bu proqram çərçivəsində, yəni bu sahənin inkişafı ilə bağlı çox mühüm işlər görülübdü. Və dövlət proqramında da hədəflər bəllidir ki, yəni pambıq istehsalını, həcmini artırmaq. Amma cari ildə hardasa 100 min hektardan artıq sahədə pambıq əkinin həyata keçirilməsi nəzərdə tutulubdur. Və bu, Respublikanın 17 rayonunda ixtisaslaşma baxımından hansı rayona əlverişdə hesab olunur və 17 rayonda həyata keçirilməsi nəzərdə tutulub. Əvvəlki illərdə ancaq bu 22 rayonda, Respublikanın 22 rayonunda həyata keçirdi. Yəni 2020-ci ildə 22 rayonda həyata keçirilirdi. Amma ixtisaslaşma baxımından, müqayisəli üstünlük baxımından rayonlar seçildi və ona görə də 17 rayonun üzərində şirkətlər tərəfindən pambıq əkin aparılır. Pambıq əkinlə dövlət tərəfindən çox şaxəli dəstək tədbirləri həyata keçirilir. Mən onu vurğulamaq istəyirəm ki, hər hektar əkin sahəsinə görə əkin subsidiyası müəyyənləşibdir. 220 manat əkin subsidiyası dövlət tərəfindən verilir. Eyni zamanda yanacağın qiymətinin qalxması ilə əlaqədar olaraq da dövlət yenə də burada fermerin yanında 40 manat əlavə subsidiya müəyyənləşdirdi yanacağın artımına görə və məhsul subsidiyası var. Hər kiloqram emal müəssisəsinə təhvil verilən pambığa görə də 10 qəpik subsidiya verilir. Yəni, bütövlükdə götürsək, əgər orta göstərici ilə, məhsullarlıq göstəricisi ilə qiymətləndirmə aparsaq, bir fermer əgər 1 hektardan 35 sentiner pambıq məhsul əldə edirsə, o dövlət tərəfindən 610 manat subsidiya alır. Bu da yəni, onun istehsalına çəkdiyi xərcin təxminən 45-50%-ni təşkil edir. Ona görə dövlət yəni, istehsal prosesinin bütün mərhələrində fermerlərin yanındadır. Eyni zamanda bugün fermer, pambıq əkmək istəyən fermer, yəni torpağı olan fermer hansı ki pambıq əymək istəyir, şirkətə müraciət edir, pambıqçılıqla məşğul olan şirkətlər var. Bu MKT şirkətidir, Azər Pambıq şirkətidir, eyni zamanda digər şirkətlər hansı ki bu istehsalla məşğul olur. Onlar müqavilə bağlayır öz aralarında və səpindən başlamış, yəni yerin hazırlanmasından başlamış məhsul yığımına qədər fermerin yanında fermerə dəstək verir. Dəstək bu da çox böyük dəstəkdir. Yəni dövlət dəstəyi ilə bərabər özəl şirkət də bu dəstəyi göstərir və yəni şumdur, səpindir, becərmək işlərinin, digər aqrotehniki tədbirlərin aparılmasında fermerlərə dəstək verir, həm aqronom məsləhəti mütəxəssislərlə və yekunda fermer məhsulunu emal müəssisəsinə təhvil verir. Şirkət tərəfindən o çəkilən xərclər, yəni göstərilən xidmətlər dəyərləndirilir. O vəsait çıxıldıqdan sonra qalan vəsait şəffaf qaydada fermerin kartına köçürülür.
Yani bugün pambıçılıqla məşğul olmaq üçün bəli. Fermerlərə bütün imkanlar yaradılıb. Yani, və demək bu sahə artıq cəlb edici bir sahədir. Bəli. Kənd Təsərrüfatı Nazirliyi də olaraq biz çalışırıq ki, fermerlərimiz daha çox məhsul götürsünlər. İntensiv əkinçilik sistemindən, aqrar elmin son nailiyyətlərini tətbiq etməklə, texnologiyaları tətbiq etməklə daha çox məhsul alsınlar, hektardan məhsulları qaldırsınlar. Bəli, və bu istiqamətdə də müxtəlif pilot layihələr həyata keçirilir. Biz birazdan onlara toxunacağıq pilot layihələrinə. Mən yeri gəlmişkən istəyirəm yada salım ki, bu gün ərazi qabulda olarkən dövlət başçısı həm də bizim işğaldan azad olunmuş torpaqlarımızın inkişafı ilə bağlı fikirləri ilə bölüşüb. Bu çox vacib məsələdir, çünki həm də ümumxalq məsələsidir, digər tərəfdən də dövlət başçısı, bütün nazirliklər hamısı demək olar ki, səfərbər olublar ki, bu prosesin biz öhdəsindən tez bir zamanda gələk. Düzdür, orada problemlər var, onlardan əsası odur ki, hələ o minalardan azad edə bilmirik biz böyük ərazilərimizi, ancaq bu da olacaq. Gəlin, dövlət başçısının bir fikirlərinə diqqət etirək, sonra müzakirəmizi davam edək. Bildiyiniz kimi, birinci pilot layihə Zəngilan rayonunda icra ediləcək, Ağıllı kənd layihəsi. 3 kəndi, birinci, ikinci, üçüncü ağalı kətlərini bu layihə əhatə edəcək və yəqin ki, yaxın gələcəkdə bu layihənin təməl daşı da qoyulacaq. Mən Zəngilanda olarkən mənə bu layihə ilə bağlı məruzə edildi və indi təməl qoyma mərasimi üçün hazırlıq işləri aparılır. Ümid edirəm ki, gələn il artıq bu birinci pilot layihə icra ediləcək və beləliklə birinci keçmiş köçkünlər, onlardan birinci deməli qrup öz doğma torpaqlarına qayıdacaqdır. Bütün şəhərlərin baş planı hazırlanır. Hesab edirəm ki, ilk növbədə bu Ağdam şəhərini deməli əhatə edəcək və ümid edirəm ki, may ayının sonuna qədər Ağdam şəhərinin baş planının ilkin versiyası təqdim ediləcək və əlbəttə ki, ondan sonra müzakirə ediləcək. O cümlədən Ağdam rayonunun ictimaiyyəti ilə birlikdə və digər şəhərlərimizin baş planları hazırlanır. Kəndlərin bərpasına gəldikdə, burada da biz işlərimizi mərhələlərə bölməliyik. İlk növbədə mövcud infrastruktura yaxın olan kətləri biz bərpa etməliyik. Bu da təbiidir, çünki həm vaxt baxımından, həm səmərəlik baxımından bu da məqsədə uyğundur. Belə, Tahir müəllim, mən istədim, bax, siz də bu məsələyə münasibət bildirəsiniz. Niyə? Çünki həqiqətən də bu ciddi bir testdir bizim hamımız üçün. Bu, işğaldan azad olunmuş torpaqların, demək, həm minalardan təmizlənməsidir, sonra orada yeni istehsal güclərinin formalaşmasıdır, ümumiyyətlə inkişaf modellərinin orada oturuşmasıdır. Və bununla bağlı təbii ki, Prezident İlham Əliyevin çox aydın fikirləri var, o daim onlarla bölüşür. Və demək olar ki, prosesə artıq start verilib. Çünki həm də ki, bu məşhur bizim üçün həm də vacib olan zəfər yolu, 101 kilometrlik yol artıq sürətlə tikilir, inşa edilir. Bax, bu prosesi siz necə təxmin edirsiniz? Niyə? Çünki hamıda, hamımızda, xüsusilə də o bölgədən olan insanlarımızda biraz tələskənlik var. Onlar çalışırlar ki, tez bir zamanda öz imkanlarını, öz bacarıqlarını, öz biliklərini sərf etsinlər. Çünki biz artıq, necə deyim, istixarə eləyə bilmərik, vaxt itirə bilmərik. Ancaq riskə də doğru getmək də olmaz. Mənə elə gəlir ki, biz faktiki olaraq burada aram bir templərlə ən yaxın zamanda, belə deyək də, bir dönüş yarada biləcəyik. Əlbəttə ki, bilirsiniz mi, işğaldan azad olunmuş torpaqlar iqtisadiyyatın inkişafı üçün çox böyük potensiala malikdirlər. Burada xatırladı, o torpaqlar həm də aqrar sektorun inkişafı üçün çox əhəmiyyətlidir, çox vacibdir. Tarixən o torpaqlarda kət təsərrüfatı sürətlə inkişaf etdirilib. Ələm Sovetlər dövründə, əvvəllər, Ulu Öndər hakimiyyətdə olduğu dövrlərdə və bugün fərəli haldır ki, biz 2020-ci ili çətin şəraitdə yaşadıq. Həm müharibə, həm də pandemiya. Ancaq buna baxmayaraq biz müəyyən iqtisadi göstəricilərin əsas alanda görürük ki, qeyri-neft sektoru 4% inkişaf eləyib. Qeyri-neft sənayesi 11-17% inkişafdadır. Kət təsərrüfatında, aqrar sektorunda
2% inkişaf elde olunub. Heyvandarlıqda 3.1% inkişaf var. O torpaqların əkilib becərilməsi Azərbaycanda gələcəkdə iqtisadiyyatı inkişaf etdirməkdən ötürü çox böyük imkanlar yaradacaq. Əlbəttə ki, tələsmək lazım deyil. Cənab Prezident dəfələrlə xatırladıb ki, mən nəyi, nə vaxt görməyi yaxşı bilirəm. Və müharibədə bizim qələbimiz göstərdi ki, ölkə rəhbərinin proqnozları 100% düzdür. Yerinə düşür. Yerinə düşür. Çünki o dəfələrlə deyirdi ki, biz torpaqları işğaldan azad eləyəcəyik. Biz üçrəhli bayraqlarımızı Şuşada asacağıq. İşğal altında olan torpaqlarda asacağıq. Və bugün çox şükürlər olsun ki, artıq o torpaqlar yağlardan təmizlənib. Və orada belə işlər gedir. Fikir verirsiniz, yol infrastrukturu tamamilə dəyişilir. Yeni təyyarə meydanı salınır. Digər su məsələsi, su problemləri artıq aradan qaldırılmalıdır. Su hövzələridir, kanallardır, digər məsələlər var. Bunlar hələ, əlbəttə ki, bütün bunlar hamısı düşünülmüş şəkildə həyata keçirilir. Və bizim insanlarımız da bilməlidirlər ki, bugün həmin torpaqlar mina altındadırsa və həmin yerlərə getməli tələsmək lazım deyil. Çünki ölkə rəhbərinin əlində əsaslı faxlar var, sübutlar var və aparılan bu işlər göstərir ki, həmin ərazilər tez bir vaxtda Azərbaycanın öz qüvvəsi hesabına başqa ölkələrin köməkliyi ilə minalardan təmizlənəcək və həmin torpaqlar bir cənnətə çevriləcək. Dirçələcək, əlbəttə, əlbəttə, bu qaçılmaz. Və sözsüz ki, o torpaqlar, Tofiq müəllim, tarixən Füzulidir, Ağdamdır, Cəbrayildir, eləcə digər sahələr iri kənd təsərrüfatı sahələri olublar, rayonları olublar. Heyvandarlığın inkişafı üçün, taxılçılığın, pambıqçılığın inkişafı üçün. Yəni, böyük zəmin var, böyük potensial var, indi o yavaş-yavaş açılacaq. Azərbaycan xalqı, Azərbaycan kəndlisi həmişə təsərrüfatın inkişafına maraqlı olub. Keçən il çətin hava şəraiti, digər tərəfdən xəstəlik, müharibə bizə pambıqçılıqda geriləməyə əsas vermədi. Əslində, çox yüksək məhsul əldə olundu. Hər hektardan 33.4 sentiner məhsul. 336 min ton pambıq istehsal olundu. Bilsiniz, deyildi burada, pambıq strateji məhsuldur. Ölkəyə valyuta gətirən məhsuldur. Eləcə də o sahələrdə indi artıq layihələr, Vakiyyət Təsərrüfat Nazirliyi tərəfindən çox mühüm layihələr hazırlanır. Orada tütünçülüyün inkişafı üçün, heyvandarlığın inkişafı üçün, balıqçılığın inkişafı üçün, arıçılığın inkişafı üçün, elə də pambıqçılığın, üzümçülüyün inkişafı üçün çox ciddi layihələr var ki, elə bilirəm ki, tezliklə ölkə rəhbərinin bu diqqəti, qayğısı, əməli işi sahəsində həmin torpaqlar minalarını tamamilə təmizləyir və həyat öz axarına düşəcək orada. Qayıdacaq, əlbəttə. Təbii ki, və düzdür, indi biz burada etiraf etməliyik ki, bir çox prosesləri biz sıfırdan başlamalı oluruq. Çünki mənfur qonşu o torpaqları öz əsarətində, işğalda saxladığı vaxtda orada hər şeyi dağıdıb, yerlə yeksan eləyib və ümumiyyətlə o mənzərələri görəndə adamın qanı donur. Amma indi onların xisləti budur, yəni biz onları dəstxəttini bilirik, buna belədik. Amma burada bir bizə, mən deməzim təskinlik gətirən, yox, ümid verən bir şey var ki, yəni hədəf tez bir zamanda onları həm də texnoloji baxımdan yüksək səviyyəyə çıxarmaqdan ibarətdir. Bax, Vüqar müəllim, ağıllı kənd, yaşıl enerji və bu kimi layihələr. Bax, bunlar təbii artıq prezidentin dilindən səslənib və biz mətbuat konferanslarında və aprelin 13-də ADA Universitetində keçirilən konferansda da gördük ki, yəni xarici dairələrin böyük həvəsi var ki, Azərbaycanın bax, bu layihələrinə, artıq təqdim olunmuş layihələrinə onlar qatılsınlar. Bax, biz nə dərəcədə indi həm özümüz hazırıq o proyektləri, layihələri həyata keçirməyə və nə dərəcədə biz kənardan qüvvəni cəlb etməyə imkan tapa biləcəyik. İşğaldan azad olunmuş torpaqlarımızın böyük potensialı yanaşı, eyni zamanda orada formalaşacaq iqtisadiyyat, həm də Toməlimsiniz qeyd etdiyiniz kimi, digər bölgələrimiz üçün bir model, bir pilot rolunu oynayacaq. Və çünki bir tərəfdən potensial kifayət qədər böyükdür və digər tərəfdən artıq orada həyat yenidən qayıdır və orada iqtisadiyyat, orada idarə etmə
yeniden formalaşır ve nəzərə alsaq ki, hətta işğaldan azad olmuş ərazilərimizin menecmenti də yeni çağırışlara uyğun olaraq formalaşır. Müasir idarəçilik olmalı. Bəli, müasir idarəçilik və ona bağlı artıq cənab prezident tərəfindən göstərişlər var və xüsusən də məsələn nümayəndələrin təyin olunması istiqamətində aparılan işlər. Bu da eyni zamanda artıq yeni bir idarə etmə formasıdır, mexanizmidir ki, gələcəkdə təbii ki, bu mexanizmlə digər bölgələrimiz, digər rayonlarımız üçün də istifadə edilməsi mümkündür. Və eyni zamanda yeni texnologiyanın, burada təbii ki, biz böyük qayıdış planına diqqət yetirsək, həm ağıllı şəhər, ağıllı kənd mexanizmin, modellərin qurulması və tədbiq olunması, eyni zamanda yaşıl zonanın formalaşması. Yəni, bir tərəfdən potensial imkan verəcək ki, enerjiyə olan tələb həm də alternativ mənbələrdən və demək olar ki, tamamilə alternativ mənbələr hesabına ödənilsin və nəzərə alsaq ki, cənab prezidentin iştirakı ilə son iki gündə bir neçə yarım stansiyanın da açılışı oldu. Onlar təbii ki, elektrik enerjinin istehsalı baxımından çox vacibdir və işğaldan azad olmuş ərazilərimizdə də artıq İtaliya şirkətlərinin iştirakı ilə 5 yarım stansiya inşa edilir. Eyni zamanda Araz sayında 2 su elektrik stansiyası artıq inşaatı tamamlamaq üzrədir və nəticə itibarən alternativ mənbələrdən enerjinin alınması həm də enerji təminatında yeni bir yanaşma olacaq və hətta qiymətləndirmələr ondan ibarətdir ki, işğaldan azad olmuş ərazilərimizin ərazilərimizi istehsal olunacaq alternativ mənbələrdən əldə ediləcək enerji həm də digər bölgələrimizə transfer ediləcək, digər bölgələrimizə göndəriləcək. Hətta bu Azərbaycan ixrac imkanları baxımından da qiymətləndirilir. O baxımdan potensial böyükdür və böyük potensial fonunda artıq müasir çağırışlara uyğun olaraq yeni idarə etmə, yeni iqtisadi bir model qurulur. Və təbii ki, işğaldan azad olmuş ərazilərimiz Azərbaycan iqtisadiyyatının bir elementi olacaq. Çünki burada iki iqtisadi rayonumuz yerləşir, Yuxarı Qarabağ, Kərbəzər, Laçın və baxmayaraq kifayət qədər böyük potensialı var, amma uzun müddət işğal altında olduqlarına görə səbrinin kəmini ki, böyük iqtisadi rayonun Azərbaycan iqtisadiyyatında payı cəmi 0,8%-dir. Halbuki potensial pay iki rəqəmli olmalıdır, yəni 10%-dən az olmamalıdır. Aşağı olmalı deyil. Və o baxımdan da növbəti illər üçün hədəf məhz o potensialı bərpa etməkdir və cənab prezident həm də həmin ərazilərimizin bərpası ilə bağlı 4 mühüm mərhələni qeyd etdi, bildirdi və eyni zamanda bəyan etdi ki, yaxın 3 ildə həmin ərazilərimizdə infrastruktur tamamilə formalaşacaq. Enerji infrastrukturu, kommunal xidmətlər, nəqliyyat, logistik infrastruktur tamamilə formalaşacaq. Əslində, intensivdir, çünki böyük ərazilərimizdir və göründüyü kimi tamamilə dağıdılıb və həmin ərazilərimizin yaxın 3 ildə həmin ərazilərimizdə infrastrukturun formalaşması həm də təbii ki, nəticə itibarən həmin həyatın daha qısa zamanda qayıtması və orada təbii ki, bizim məcburi köçkünlərimizin öz ata-baba yurtlarına daha tez qayıtması baxımından da vacibdir. Amma sözsüz, model olaraq pilot bir modeldir, model olacaq. Əminəm ki, və təbii ki, tapşırıqlar da onlar ibarətdir ki, yeni çağırışlara və yeni beynəlxalq standartlara uyğun olaraq bir iqtisadi model formalaşacaq və ağlı kənd, ağlı şəhər mexanizm seçilməsində də məqsəd ondan ibarətdir ki, bu model həm də qeyd etdiyimiz kimi bir pilot olaraq öyrənilsin, sonradan digər bölgələrimizdə tədbiq olunsun və çəbirin ki, həmin bölgələrimizin potensialı o qədər böyükdür ki, orada yalnız ağırlar deyil, həm də sənayi, bugün bizim müzakirə etdiyimiz sənayi məhəllələrinin formalaşması mümkündür və təbii ki, onlar da olacaq, çünki konsepsiya həm də həmin ərazilərimizdə yeni sənayi məhəllələrinin yaradılmasını nəzərdə tutacaq. Torpaq fondu kifayət qədər böyükdür və eyni zamanda məhsuldardır. Yəni, səbirin ki, Ağdam və Füzuli rayonunun torpaqlarının təxminən 90%-dən çoxu məhsullar torpaqlardır. Bu da təbii ki, əkinçilik üçün yeni imkanlar yaradır və ilkin qiymətləndirmələr də var ki, yaxın illərdə əkinçilikdən əlavə olaraq 1 milyard manata yaxın işğaldan azad olmuş ərazilərimizdə dəyərin yaradılması mümkündür. O baxımdan Azərbaycan iqtisadiyyatını süslü tövbə verəcək, aqrar sektoru tövbə verəcək, bizim beynəlxalq yükdaşmalara, xüsusən Zəngəzur dərzi istifadəyə verildikdən sonra süslü tövbəsi olacaq. Və praktik olaraq biz mərhələli şəkildə həmin ərazilərimizin iqtisadi baxımdan Azərbaycan iqtisadiyyatına, inteqrasiyasına və Azərbaycan iqtisadi inkişafına tövbəsini müşahidə edəcəyik. Edəcəyik. Sağ olsun, sağ olsun. Yəqin ki, Elxan müəllim, bu sənaye parkları ilə məhələlərin də
işğal olunmuş torpaqlarla bağlı özünün planları var da. Çünki faktiki olarak, bəli, siz bayaqları qeyd etdiniz ki, onlar müxtəlif yerlərdə hamısı yerləşiblər. Ancaq bu işğaldan azad olmuş torpaqlarımızın tez bir zamanda bərpası həm də bu parklarla məhəllələrin üzərinə düşən bir problemdir. Bax, bu istiqamətdə və bu kontekstdə yeni rezidentlərin cəlb etmə imkanlarını siz necə dəyərləndirirsiniz ki, məsəl üçün, yeni rezidentlər bu parklara gəlsinlər, məhəllələrdə fəaliyyətə başlasınlar və tez bir zamanda onlar məqsədyönlü şəkildə, ünvanlı şəkildə hər hansı bir layihəni ya bir modeli həyata keçirsinlər. Çox sağ olun, Tofiq müəllim. Bəli, doğru qeyd etdiniz. Artıq təhlillər aparılır. Bununla bağlı müxtəlif təkliflərə baxılır. Deyə bilərəm ki, işğaldan azad olunmuş ərazilərdə qeyd edildiyi kimi sənaye məhəllələrinin və eləcə də bir neçə sənaye parkının yaradılması nəzərdə tutulur. İşğaldan azad olunmuş ərazilərdə bu sənaye zonalarının yaradılmasının özünə məxsus üstünlükləri də var. Eyni zamanda çatışmazlıqlarını bilirik ki, yəni infrastrukturun yaradılmasına zərurət var, logistik imkanların qısa müddətdə bərpa edilməsinə zərurət var. Amma üstünlükləri də ondan ibarətdir ki, həmin ərazilərdə sənaye istehsalı yoxdur və insanların gündəlik tələbatını təmin edəcək emal müəssisələrinin qısa müddətdə qurulmasına zərurət yaranacaq. Bu baxımdan sənaye məhəllələri modeli işğaldan azad olmuş ərazilərin emal sənayesinin bərpa edilməsində xüsusi rolu olacaqdır. Biz düşünürük ki, sənaye məhəllələrində təkcə emal deyil, həm də müxtəlif xidmət sahələrinin yerləşdirilməsi də həyata keçiriləcək. Bəxana, mən üzr istəyirəm. Yəni, mən nəyi nəzərdə tuturam? Elə məhəllələrin və parkların sahələrində hər hansı bir layihəni həyata keçirməkdən ötürü gərək bir imkanat yaransın ki, onları sonra artıq münasib bir məqamda o işğaldan azad olmuş torpaqlara biz köçürə bilək. Yəni, elə bir imkanlar varmı? Yəni, sınaq yerləri varmı? Artıq müəyyən məkanlar müəyyən olunub. Həmin məkanlar dövlət orqanları tərəfindən baxılır və müzakirə olunur. Və belə deyək ki, həmin ərazilərin qısa müddətdə infrastrukturla təmin edilməsinə zərurət yaranacağını nəzərə alsaq, artıq müvafiq qurumlar bundan xəbərdardır və o yerləşmə yerlərindən xəbərdardır və belə deyək ki, prioritet olaraq həmin hissələr nəzərdən keçirilir. Bu baxımdan düşünürük ki, digər imkanlarla yanaşı yeni sənaye parklarının və sənaye məhəllələrinin qısa müddətdə investorlar üçün əlverişli bir məkana, işğaldan azad olunmuş ərazilərdə də əlverişli məkana, yəni infrastrukturla, logistik imkanlarla təmin olunmuş və hər bir şəraiti olan əlverişli bir məkana çevrilməsi təmin olunacaq. Bundan başqa işğaldan azad olunmuş ərazilərin əsas potensial imkanları həm də dağ mədən sənayesi ilə əlaqədardır. Bu baxımdan biz düşünürük ki, dağ mədən sənayesindən bağlı olan investisiya layihələrinin cəlb edilməsinin, qısa müddətdə cəlb edilməsinə biz nail ola biləcək. Aydındır. Və nəhayət biznes inkubatorlar sistemində orada tətbiq eləmək olar da, mən bilən. Çünki hər halda o yenicə həvəslə işə başlayan işgüzar dairələr, sonra gənc kadrlar və s. onlar üçün o biznes inkubator mühiti özü-özlüyündə bir cəlb edici sahəyə çevrilir. Yəni, o sistemi də orada tətbiq eləmək olar, mən bilən. Bəli, biznes inkubasiya sistemini də tətbiq etmək mümkündür. Yəni, qeyd etdiyim kimi, sənaye parkları, sənaye məhəllələri həm də öz ardıca bir kadr potensialı formalaşdırır. Kadr potensialı davamlı olaraq yeni ideyalar, yeni imkanlar və yeni yanaşmalar, yeni planlaşmalar yaradır. Startuplar sistemində tətbiq edilməlidir. Yeni startuplar üçün əsaslar yaranır. Eyni zamanda artıq ağıllı kənd layihələrinin tətbiqi, innovativ layihələrin tətbiqi paralel olaraq təbii şəkildə həmin ərazilərdə yeni startuplar üçün imkanlar yaradacaq və biznes inkubasiya imkanları da bu baxımdan əlverişli realizə olunacaq. Realizə olunacaq. Lap yaxşı, lap yaxşı. İşğaldan azad olunmuş torpaqlarımızla bağlı bizdə çox ürəkaçan bir məlumat da var ki, 7000 hektardan artıq sahələr
artıq demək olar ki, bizim mütəxəssislər tərəfindən hardasa mənimsənilib, yəni orada əkin işləri keçirilib. Və mənə elə gəlir ki, bugünkü günün yüksəkliyindən biz baxsaq, bu heç də az deyil. Yəni, böyük bir sahəni əhatə ediblər bizim mütəxəssislər. Yəni, bu proses hansı templə inkişaf eləyəcək? Bəli, işğaldan azad olunmuş ərazilərin torpaq iqlim şəraiti kənd təsərrüfatı fəaliyyəti üçün çox əlverişli hesab edilir. Yəni, həm təbii resurslara görə, təbii su resurslarına görə, torpağın mümkünlüyü baxımından kənd təsərrüfatının demək olar ki, bütün bitkilərini, əksər bitkilərini orada əkib, becərməklə yüksək məhsul əldə etmək mümkündür. İndi hal-hazırda orada vurğuladığınız kimi 7000 hektardan artıq sahədə payızlıq taxıl əkilibdir və orada hal-hazırda aqrotexniki qulluq işləri davam etdirilir. Gübrələnmə sistemi, eyni zamanda araq otlarına qarşı mübarizə tədbirləri və eyni zamanda yazlıq bitkilərin əkininə də başlanılıbdır. Yazlıq bitkilərdən də orada şəkər çoğundurunun əkinidir. Yəni o torpaqlar bizə imkan verir ki, orada şəkər çoğundurunu əkməklə daha keyfiyyətli, yüksək məhsul əldə etmək mümkün olsun. Eyni zamanda tütün əkini nəzərdə tutulubdur, yem bitkilərinin əkini həyata keçirilir və oranın kənd təsərrüfatı istehsalının artımı baxımından, ərzaq təhlükəsizliyi baxımından və ixrac potensialının artırılması baxımından potensialı çox yüksəkdir. Biz orada gələcəkdə... İbrahim bəy, bəqlə siz o pilot layihələrdən danışdınız. Bax, bu istiqamətdə də pilot layihələri tətbiq olunacaq yoxsa yox? Əlbəttə, indi ağırlı kənd layihəsi ilə bağlı vurğuladılar. Yəni, orada həqiqətən də ən müasir qaydada İnovasiyanın, texnologiyanın son nailiyyətləri əsasında əkinçilik sistemi qurulacaq. Yəni, yeni ağırlı bağların salınmasıdır. Eyni zamanda yeni yanaşmayla məhsul istehsalını artırmaq, inovasiyaların, texnologiyaları tədbiq etməklə hektardan məhsuldarlığı və məhsulun keyfiyyətini artırmaq əsas hədəf bundan ibarətdir. Və bu istiqamətdə də Nazirlik tərəfindən müxtəlif layihələr üzərində iş gedir və çalışırıq ki, tədbiq eləməklə həmin sahələrdən keyfiyyətli məhsul əldə etməklə nail ola bilək. Çox gözəl. Cənab prezident qarşıya məqsəd qoymuşdur da, hardasa 20-25 min hektar sahədə əkin aparılmalıdır. Aparılmalıdır. Əlbəttə, mən elə gəlir ki, məqsəd aydınlığı və ümumiyyətlə vasitələrin də mövcudluğu öz rolunu da oynayacaq və burada əsas bizim qüvvəmiz, gücümüz də ki, insan faktorudur və biz öz soydaşlarımıza, insanlarımıza, vətəndaşlarımıza inanırıq, bilirik ki, onlar işləkdilər həmişə, böyük arzuları var ki, o torpaqlarda öz məharətlərini göstərsinlər və təbii dövlət başçısının qarşıda qoyduğu bütün vəzifələr hamısı yəqin ki, vaxtında yerinə yetiriləcək. Çünki bu həm də bizim üçün çox bir vacib vətənpərvərlik ruhundan irəli gələn bir məqsəddir. Çox sağ olun, mən sizə təşəkkürümü bildirirəm, iştirakınıza görə, gözəl fikirlərinizə görə və uğurlar diləyirəm. Hörmətli tamaşaçılar, siz də sağ olun ki, bizə diqqət etdiniz, salamat qalın, yenə efirdə görüşəcəyik.